yerim qoşula bilmir. Vso, rekorda vurdum, başladıq dərsə. 45-ci testə baxaq. Bu mübtəda xəbər uzlaşması kimidir bir növ uşaqlar? Bu information agencies. İki isim yanaşıdırsa, əsas olan hansı idi? İkinci. İkinci. Agencies cəmdədir, are da cəmdi düzdür. Sugar sayılmayandı. Xəbər tək olur, is olmalıdır, amma burada are-dı. Bəs apostrofdan əvvəl yoxsa sonrakı isim idi xəbərin uzlaşan? Hansı idi? Sonra. Sonrakı room təkdir, are yox, is olur. Deydəm. Təki cəmi eyni olan hansı isimləri idi uşaqlar? Təkrardayıq deyə sual cavab Diğer edin. Hocam. ship. Diğer Ship. Sonra Swan, fish. düzdür. Spice, beans. Fish. Ne dediniz orada? Axırıncı ne dediniz? İşitmedim. Means. Ay sağ ol. Sonra Spice. isim, üç tane isim var idi. Means, species, series. Series. Bunlar da təki cəmi eynidir. Yani onların təki və cəmini necə tapırıq? Qarşısındakı təyin ediciyə görə. Three rəqəm var deyə cəmdir. Were olur. Səhvdir. Y-də. Close shop. Yenə iki isim yanaşıdır. Hansına baxırıq? İkinciyə. Has olmalıydı. Bu da səhvdir. Nəcəb bunu səhv yazmışsan Lale? Məlim, mən şeydə çaşmışam, şu qədər. Sayılmayanda ar olmur axı. Ana sandığında səhv eləmişsin. Gözümdən qaçıb burası. Sonra Mənə şanlar. 46'da bir tane biri Dört soruşmuş. müəllim. Yani bir olmaz. Bir de ona göre səhvdir ki, yəli kaldakı apostrofes yoxdur. Çünki bu tələbələr davranış təəccübləndirir, yox. Bu tələbələrin davranışı. Burada apostrof verməliydi. Students apostrof. 52. Hamısını izah edə bilərsiniz müəllim 46'nın. Yaxşı. Deməli, bax, biz dedik ki, uzlaşmada biz dedik ki, mübtədə xəbər uzlaşmasında apostrofdan sonraki isimdir xəbərlə uzlaşan. Burada da behavior'a baxırıq. Behavior davranış sayılmayan isimdir. Xəbəri tək olur. Onda surprise ikini atırıq. Surprise sadə fiil cəm xəbərdir. Dörddə də surprise atırıq. Bir atdıq ki, apostrof yoxdur. Yəli kaldı olmalıydı. Qalır nə? Qalır 3 və 6. Çünki 4 ilə 5-də də surprise cəm xəbərdir. 3-6 D variantı. Başa düşdün Səbinə? 47'de bir tane ikiye bakarız da zahmet. Bəli, çox sağ olun. 47'də o iki isim Bir arasında ikinciye. birlə ikinciyə. Yok, birinci yok. Tek ikinciye Birliyi bakarız. İkiyə baxırdım da düz baxıram. Aha. İki isim arasında sözün olanda of, in, on, at hansı tərəfindən uzlaşırdı xəbər? Birinci. Of'dan əvvəlki, bəli, Birinci bəli, cəmdir. Onda tərəf. zor olmalı idi, səhvdir. Amma burada var. Bildim, sağ ol. 49'a baxaq da. Məlumə, bir dənə qoşula bilmir. Bu uşaq qoşula bilmir. Nə deyim ona? Yenə məlumə qəbul edir. Nə edə bilərəm mən? Qəbul eləmişim. Joining yazılır. Hələ qəbul olmur. Yaxşı. Rekord edirəm. Əgər qoşula bilmir, save yoxdur. Rekord edirəm. Amma arada açısında qəbul edeyim. Görək, axırda bəlkə alınacaq. 49. Those chess players are world champions. To be-dən, əgər cümlə ismi xəbərdirsə xəbəri, mübtədə cəmdədirsə, to be-dən sonraki isim də cəm olur. Champions olmalıydı players-ə görə. Ona görə səhvdir. İki düzdür. That təkdir, player təkdir, xəbər də təkdir. Üçdə that tək isimdən işlənir, amma players cəmdir. Ona görə səhvdir. Dörddə Zeus cəm, players cəm, are da cəmdir. To be-dən sonraki isim də cəmdir. Buna da diqqət edək. Beşdə amma nədir səhv? Zeus'dan sonra necə isim olur? Cəm. Amma player təkdədir. Ona görə səhvdir. Olur. Qaydan necə dediniz? İsmi xəbər olanda, ondan sonra gələn isimdə cəmdə olmalıdır. Birdən sonraki isim, yəni əgər mübtədə cəmdədirsə, am, is, are, was, were-dən sonraki isim də cəm olmalıdır. Sonra 52 demişdiniz deyəsən. Choose a line of nouns. İsimlər olan sıranı seç. Bəli. Extraordinary. Nə deməkdir extraordinary? Olduqca sadə. Yox. Qeyri-adi. Qeyri-adi. Ordinary, hə. Sadə, extraordinary, qeyri-adi. Deməli bu adjektivdir, sifətdir. Sonra B-dir də deyəsən cavab. Bəli, B-dir. Memory. Xatirə deyil, memory. Bəli, anniversary. Onu bilmirəm. İl dönümü. Anniversary, il dönümü. Jewelry. B-dəki şeydə daşqaş deyil. Bəli, isimdir. Deməli B-dir. C-dəki sifət hansıdır isim olmayan?
Obligatory. Ne demeydi ki o? Mecburi. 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 Sonra D'de secondary, secondary school. İkinci. Bəli. Bu da sifətdir. Y'de de temporary. Temporary ne demekti? Müvəqqəti. Necə? Müvəqqəti. Bəli, müvəqqəti. Bəs daimi nədir uşaqlar daimi? Contemporary. Yox. Permanent. Permanent. Permanent sözü. Permanent yazılan. Secondary sıra sayı deyil. Yo yo secondary, secondary school, primary school, ibtidai mektep, secondary school, orta mektep. O kim gelir? Sonra başka. Mem çatak 44 ile 48 yaz bu araya. 44'te apostroftan sonraya bakırıq mübtida haber uzlaşmasında. Meeting tek dedi. Was'ı seçirik, is'ı seçirik. Were and have cam dedi. Will be, bunu da seçirik. Niye? Gelecek zaman ve keçmiş zamanda tek ve cam haber diye bir şey yoktu. Mübtada tek de olsa doğrudur, cam da olsa. Ona göre 1, 4, 5 olur. Sonra 48 dedi. Yine burada hansı tarafından uzlaşacak haber? Performance. Apostrof sonraki isimden. Sual cevap şeklinde gidiyor. Uşaqlar yani sual verin, cevap verin. Çünkü tekrar. Has, is, will. Bəli. Tek dediği has, is, will. Are and were, have, cam'dir. Başka? Harada səhviniz? 50-51'e baxaq da mənim. 50-51? Bəli. 50'de incorrect səhv istəyir. Of'dan əvvəl bottles cam'dir, have the cam'dir. Doğrudur. 2'de of'dan əvvələ baxır. Yine a cup, tekdir, were, cam'dir, səhvdir. 3'de of'dan əvvəl glasses cam, are cam, düzdür. 4'de isə of'dan əvvəl cups cam'dir, was tekdir, səhvdir. Aa, mən düzləri götürmüşəm, bir üçü götürmüşəm cavab. O şərtlərə diqqət edin, incorrect, correct. 50 neçə dedin bir də? 51. Nouns, isimlər sıra. Bunlar söz ehtiyat kimi ilə daha yaxşıdır sizin üçün. Belə imtihanı belə sual düşmür ki, ismi seç, sifəti seç. Sadəcə söz ehtiyatına görə baxaq. Deməli, abways. Nədir abways? Uşaqlar, abways. Aşkar. Açıq, aşkar, aydın. Sonra ös olanlar ümumiyyətlə sifətdir. B-də referee. Nə deməkdir referee? Hakim. Bəli, hakim. Elə B variantıdır da acaba. Qaçqın, qaçqın nədir bəs? Nə? Qaçqın nədir bəs? Qaçqın refugee. C-də annoyed. Annoyed. Nə deməkdir annoyed? Əzbirici. Əsəbləşmək. Təngə gətirən, boğaza yığan, qıcıqlandırıcı. O deməkdir. C-ni də atırıq. D-də terrifying. Terrifying nədir? Dəhşətli idi o. Qorxuducu, bəli. Bu da sifətdir. Y-də isə healthy. Healthy nədir? Sağlamlıq. Sağlam. Yo, health sağlamlıqdır. Why olmasa isimdir. Why olanda sifət. Density nədir uşaqlar? Density. Sıxlıq. Sıxlıq, bəli. Okey, daha sonra 54. Burada da bəzi çətin sözlərə baxaq. Computation destruction existence. Budur da A variantı. Destruction. Nədir destruction? Dağıntı. Dağıntı, məhz, bəli. Şəkilçilərinə görə tanıya bilərdin də Tion, Tion, burada da ens, ens. Bunlar isim düzəldən şəkilçidir. B-də industrials. What is it? Sənaye. Yox. Industry sənayi de, industrious, diligent, hardworking, yani çalışkanlı. Çok çalışkanlı. Geniş, bəli. Diligent, hardworking, industrious, bir tane de sinonimi vardı. O neydi? O şeydi, painstaking. Painstaking. Keçə olmasa ders de öyrənək. C-də besiege. What is besiege? Besiege belə mühasirəyə almaq uşaqlar. Surround, besiege. O deməkdir. Başqa, immediate. Immediate nədir? Immediately. Dərhal.
Dərhal, ani. Bəli. Dedi də unusual-dır da, sifət olan, qeyri-adi. Qəribə. So, başqa? 56-59. 56-da birinci onu deyim ki, hansılar sıranı pozur. Bacədə complain description, meaningful, full şəkilsi gördünsə sifətdir, adjektivdir. Sonra cavab burada B idi. Yo, productive. Nədir productive? Məhsuldar. Məhsuldar. İyi bir şəkilsi varsa sifətdir. Sonra powerful. Full varsa sifətdir. Güclü. Y-də də limited. Limitli. Bunlar sifətdir. İndi burada shortage. Tərcüməsi nədir shortage-in? Çatışmazlıq. Çatışmazlıq. Bəli. Sinonimi nədir shortage? Sinonimi? Lack. Lack olur. O aynan variantı çatışmazdır. Shortage, lack. Lack daha doğrusu. Drought. Drought. Quru demək. Necə? Quru deməkdir yoxsa? Quraqlıq. Quraqlıq. Quraqlıq sinonimi? Arid. Arid yazılan sözü. Arid. Bəs bunun aynan yazılan variantı hansıdır? Drought. Şaşki ilə olmalıydı. Drought, şaşki, drought, layihə. Draft damak şey şaş. Ha düz dediniz. Draft şaşkı oyunudur. Bir de şey project demektir. Project layihə. Hesitation nədir? Hesitate. I hesitate to say something. Tıyla başlayır. Tereddüt. Tereddüt etmek. Okey. Başka var səhviniz? 58 Adjektivdir də, iki cüt. İki cütdür deyə, daha doğrusu tək bir dənə olmadı. İki dənə cütdür deyə cəmdir. Gloves, mittens, shoes. Stocking nədir? Stocking çorabdır. Çorab. Stocks, stockings. 59-a da baxaq deməyin. Kim yazır buradan pen? 56 demişdi pena. Yaxşı qayıdacam 56-ya. 59. Bax, burada birincisi belə qrammatik cəhətindir. A good article var deyə hesitation atırıq. Hesitation tərəddüdüydü dedik, sayılmır. Advice sayılmır. Coffee sayılmır. B ilə C qalır. Speech sayılır, make a speech, nitq söyləmək. Impression, təəssürat. Dedik ki, beynimizin içində olan hər şey sayılır. B, C qalır. Sırf axıra baxaq, tərcüməni tapırıq. Chance nədir? Şans, imkan. UK-yi görmək şansını qaçırma, yoxsa UK-yi görmək qatarını qaçırma, şansını qaçırma deyirik. Ona görə şey olur. The chance of seeing the UK. 56-da bunu dedim də 56-nı. Sonra bu səhifədə başqa qaldı səhifiniz. 61. 66 da var məndə. 61-də belə bunlar hamısı. To heal the people who are sick. Xəstə olan insanlara heal nədir? Heal. Şəfa vermək, bəli. Şəfa vermək istəyirəm. Deməli, nə olmaq istəyir? Physician. Physician o psixiatr kimi gedir. Həkim, belə də gedir də. Mən orada baxdım, cavabara elə bildim o fizika anlamıdır. Ona görə yəni belə baxanda adam elə gəlir ki, bu fizika ilə bağlı bir şeydir, yox. Ona görə mən Google Translate-də yazdım, həkim gəldi. Sonra mənim 66-ya baxaq. Tamam. 66. Yəqin ki, burada 3-də əsas mübahisəli qalmışsınız. Bir düzdür də, to jam. Mən 1-4 yazmışdım. 1-4 düzdür, bir də 3 düzdür. Niyə? Əslində biz burada demişik ki, tək isim olanda sadəcə sonuncu da olur yəni ki, cəm isim olanda ikisində də olur. Amma bir dənə istisna var idi ki, canlı cəm isim olanda kimləri isə desək, kiminsə və kiminsə kimləri isə.
Onda hər ikisində də ola bilər, apostrofes birində də. Birində olanda artıq ayrı-ayrı fərd kimi baxırdı. Namiq ayrı-adamdır, dayılar bir dənə həmidin olur artıq burada. Namiq də gəlib, həmidin dayıları da gəlib. Aydındır. Bəli. Keçən dəfə elə bir şey olmuşdu. Mən dedim ki, belə olur, testdə səhv çıxdı. Ona görə yazmamışdım onun üçün. Müəllimə, indi burada hansılar olur? 1, 3, 4. Çünki 2 səhvdir. Niyə? Adam adının qabanda Z varsa, kəlin necə olurdu? S-apostrof. S-apostrof olurdu. 5-də də Z təkdir, amma student cəmdir. Apostrof. Anladım. Axı cavablarda 66-ya bir dənə 3 yazılıb. How many deyirik? O sayını soruşur. Sayı. 3 dənəsi yəni. Məliyəm 67-də mən 3-6 yazmışam, amma 2 yazmamışam. 2 yazmışam, 2 düzdür də. Atanın qəfil zəngi. İkinci bir xəbər görün. Kolay indi bir növ fikirləşə bilərsən ki, bu fiildir. Yox, bildimi? Sadın elə nəzərdə tuturuq. Qəfil zəngi. Sadın burada sifətdir də, ismin qabandı. Qəfil zəngi. Şəhə bildim ki, belə gəlir ki, qəfil zəngi etdi. Yox, bir frightened. İkinci bir xəbər var axı cümlədə, qorxutdu. İkinci bir xəbər varsa, birinci tərəf yəlikdir. Sonra 70-də də 4 yazmamışam. Two weeks, burasız da yəlik al. Bura yox, bu has got-dur. Apostrofesdən sonra got varsa, has got-dur. Burada doğru. Two cəmdir, weeks is apostrof olur. Bəs 3 məlim. 3-dür, bu 3 səhvdir. Çünki apostrofesdən sonra kökündən dəyişən fiil, idili fiil, aynıcili fiil gələndə yəlik ola bilər. Amma hansı halda yəlik ola bilər? İkinci bir fiil varsa cümlədə. Birinin formaları. Yəni ikinci bir... Burada has gone. Çünki ikinci bir xəbər yoxdur. Has gone to the USA. 73-də 1-ə baxaq. Bir də mənim 71-də 1-ə baxaq da. Mən onda 3 yazmışdım təkcə. Xəbər var. İkinci bir xəbər. So, iz varsa bura yəlikdir. Çalışma otağı. Stadinin 3 mənası var. Tədqiqat, oxumaq, təhsil almaq. Bir də ki, çalışma otağı. Bir də survey-nə. Nəsə. Oversight, son soru deyirəm. Başqa 73-də 1 mən 72-də bir dənə 5-ə baxa bilərik. Mən 73-ü yoxdur axı bu səhifədə. Mən o səhifəni atmamışam. Ha, yəqin 6-dır. Nə 6-dır. 78-də 1 dediniz, şeyə biləm. 72-də 5-ci. Orda heyədə s olmalı deyildi. Heyr sayılmayan isimdir. Necə cəmlənə bilər? Əslində burada tək isim olanda birində olurdu da yəlik. Amma 3 dənə isim demişin ki, heyr saçı, gözlü saçı. Sonra gözləri idi. Experience idi, heyə idi. Bir də success uğur idi da. Ay sağ ol. Success, experience, hair. Bu üçü olanda ikisində də olur yəlik al. Çünki hər kəsin saçı, uğuru, təcrübəsi fərqli-fərqlidir. Ayrı-ayrı. Onda bunlar özləri cəmlənmir, sadəcə olaraq onların ikisində yəlik al olmalıdır. Bəli, çünki ayrı-ayrılıqdadır. Mən onu qarışdırmışam. Sağ ol. Sonra qutardı isim. Biri var axı, nalın altı var. Biri də var, 90-a qədərdir. Doğrudan. Hı-hı. Elə bilim ki, səhifə vermişəm. 76 dediniz. 3-də 1, 73-də. Yox, bu testin cavabı səhvdir. Burada 4-ü də doğrudur. Çünki Mike-ın iti. Mike təkdir, apostrofes qəbul olunur. Mən 1, 2, 3, 4 yazmışam. Cavab 2, 3, 4 ona görə. Yox, hamısı doğrudur. Hı-hı. 74-də 4. Women, kökündən dəyişən isimləri istər təki, istərsə də cəmi. 4, məlim 4. Apostrof S ilə olur. Burada S yoxdur axı. The women apostrof. 4-cü cümlə. Ayda. Giz, bu da kökündən dəyişən cəmi isimdir. Təzədən kökünü artıra bilərik bunun? Yox. Apostrof S olmalıdır. Giz, apostrof S. Bir də məlim, bu 74-də 2-yə baxaq da. 2-də nədirsə? The Jones. Adam adının qabanda Z varsa, S apostrof olur. Bəs birinci var ya orada, John. O sonda gələ bilirdi, yəlik al. Yəlik aldan sonra, bəli, apostrofesdən sonra mütləq isim gəlməlidir. Amma biz demişik ki, cümlənin sonunda to və at söz önlərindən sonra apostrofesli canlı cəmisim gəlirsə, bu yəlikdir. Çünki orada gil mənasını verir. Johnny gilə gedəcəm. Aydında to-dan bir də at-dan sonra apostrofesli isim gördüksə, yəlikdir. Bir də 75-76-ya baxaq. Mənim bir nə olarsa verim. 74-də ikinci baş saldız, orada Z var idi adın qabağında.
Orada səhvdir dediniz. Bəli, səhvdir. Adam adının qabağında Z varsa, S apostrof olur. Cəmlənib sonra apostrof qəbul edir. 74-də 5. Cəmlənməlidir. 74-də 5-də apostrof S. S-i yoxdur. Yadımdan çıxıb, bilməyəcə apostrof olur. Başqa, 75 dediniz. Bəli. Which, təkdədir, apostrof S qəbul edib, doğrudur. İkidə ümumiyyətlə yəli kal yoxdur. Nərfi? Bir saniyəm. Hə, ikidə ümumiyyətlə nə of var, nə də apostrof S var. Üçdə, the waiting room of the doctor was very hot. Əslində, canlılarda apostrof S nar olmalıydı. The doctor's waiting room, həkimin gözləmə otağı. Üçü doğru götürüblər cavablardan. Bəli. Bəli, götürüblər. Əslində, iki cür də deyə bilərik, amma daha dolğun variant apostrof S-dən olmalıydı. Amma belə səhvlik yoxdur. Amma bir şey deyim, bax, toxunduğumuz cansız obyektlərin yəlikalı sadəcə off-la olur. Onları apostrof S-dən gördünüzsə, o səhvdir. Mən off yadımdan çıxmışdı. Off da yəlikalı yoxdur da, onun şəkilçimizdir. Dörd də düzdür, student təkdir, yox, bir dəqiqə, look at the student var. Hə, düzdür, student təkdir, apostrofist olur. Beşdə də baby təkdir, apostrofist olur, doğrudur. Mən 4-5-i yazmışdım, 1-3-ü yazmamışdım. 3 konkret ya, off yadımdan çıxmışdı deyə, ona görə götürməmişdim. 2 cür gəlir, off-la və apostrofist-la. 76 dedi sonra, three friends cəmlənməlidir three-yə görə, S apostrof olmalıydı. Boys uniforms got dirty at that game. Bu da düzdür. Üçdə bizim anamızın ad günləri, yoxsa ad günü tək bir adamın bir ad günü olur da. Burada birthday cəmlənməməliydi. Ona görə üç səhvdir. Dörddə isə the puppy's tail was wagging. Bu düzdür də. Puppy təkdə pastorovesi olur. 2 və 4. Başqa? İsimdə qaldı. 78-də baxaq müəllim. 78-də 1-3. Hə. 78-də 1 ilə 3 niyə doğrudur? Deyəsiniz ki, days jammed in the article var. Bu 5 günlük tətil, 3 aylıq səyahət, belə tipli ifadələrdə, bu səyahətlə bağlı sözlərdə, bu article holiday-in özünə aiddir. Yəni, tur paketlər olur. Gedirsən, bir həftəlik tutaq ki, paket götürürsən. O mənada gedir deyə artikl orada holiday aiddir. Üçdə niyə bəs deyə cəmlənməyib? Rəqəmlə zaman bildirən isim arasına defis qoyursa, onda cəmlənmir həmin zaman bildirən söz. Yəni gün, ay, il, həftə sözü cəmlənməyəcək. Yenə də burada artikl holiday aiddir. Beşdə, yəni bildiyimiz kimi three cəmdir. 4-5-i yazmışdım, 1-3-də əlavə çıxıb. Anladınız? Bəli, bəli. Bir də 80-ə baxaq. Pride, choose a noun. Ordinary, sifətdir. Nədir ordinary? Ordinary. Adi. Sinonimləri nədir? Ordinary. Simple. Simple, sadə. Plain. Düzənlik sözü var. Plain yazılan. Ordinary. Bir neçə mənası. Ignorant. Məlim. Bəli. Ignorant. Qəbul elədi, elədi. Elədi, elədim. Gəlirək, narahat olmayın. Ignorant nə deməkdir? Tanımazlı. Cahil, savadsız. Cahil, bəli. Ayda, bir dəqiqə, kompüter sönəcək. Sən tez zariyyət qeyd axın. Sən də donmuşam mən. Xeyr mənim. Hə. Humorous, olus varsa sifətdir də bu yumorlu, yəni zarafat yığma. Bir də bunları çıxırıb 3 2 3 6 getdik. Continent. Continent nə deməkdir? Uşaqlar eşidirsiniz məni? Bəli mənim. Deyirəm birdən gedər. Gitə. Government.
imprisonment. Imprisonment. Haps diyor da. Haps deyip, bəli, ment varsa isimdir. Civilization. Civilization. Bəşəriyyət. Civilization. Bəşəriyyət. Bəşəriyyət mankind'dir məncə. Civilization, mədəniyyət. Civilization. Pride nə oldu? Gurur. Pride, gurur. Belə, gurur burada 2, 3 və 6-dan başqa hamısı isimdir. I'm proud deyil, gurur. Proud əslində sifətdir. I'm proud of you. Mən sizinlə fəxr edirəm. Fail deyildir mənə. Yox, to be ilə işləyəm. Yox, o fail. Sifət olur, to be ilə işləyəm. To be ilə isə sifətdir onlar. İsimdə qaldı başqa səhviniz. 85-də 2. Attorney, bu vəkildir. Keçmişik biz bunu. Lawyer, attorney, vəkil deməkdir. Axı, mənim o müvəkkil gəldi. Mən ona baxdım. Translate-də də. Müvəkkil gəldi, onun üçün götürmədim. Yox, vəkil. Lawyer-nə sinonimdir. Mən də baxmışdım. Bir də 88-də 6. 88-də 6. Generous nədir? Əl açıq, səxavətli. Və burada I am proud of, Nermin is proud of. Fəxr edir deyilsə, deməli, müsbət keyfiyyətləri götürməkdir. Generous, dəl açıqlıq, səxavətlikdir də, düzdür. Bəs üç nə idi? Impolite. İm varsa, onsuz da negatif. Səxavətsizlik deyil. Tamam. Sonra? Bu qədər. Bitti. Bugün sizin qrup coşub. İndi iki dənə quantifier. Mənim bir də ki, kurslar açılana qədər biz bu qrupla gələcəyik də, biz də bu qrupu əlavə eləyəm sizdə. Hə, bilirəm, əlavə edəcəm. Çox sağ olun. Bir dəqiqə. Quantifiers-in səhvləriniz var? Var. Deyin səhvlərinizi. Üç. Yalnız sayılmayın simlərlə işlənən kəmiyyətlər, kəmiyyət sözlərimiz hansılarıdır uşaqlar? Necə? Yalnız sayılmayın isimlərlə işlənən kəmiyyət Much, sözlərimiz. Much, a little, little, a great deal of, a good each, deal of. Each, every. Bəli. Yo, iç evri yox, düz deyir. Much, a little, little, ancaq sayılmayan. A sum of. A great deal of, a good deal of. Aha, bir de a sum of. A sum of, an amount of. Bəs hansılardan sonra yalnız cəm isim gəlirdi? Yalnız cəm isim. Many, a few, several, both. Düzdür. Yerdə qalanlar isə ortaq idi, uşaqlar. Bir de bir şey soruşum. Only-dən sonra hansı kəmiyyətlər işlədirdi? Eynən olmalı idi. A few, a little. Başqa? Bir sum var idi. Sum var idi. Bir də? Several. Several var idi. Only sum, only several. Quite, rather. Quite, tamamilə, rather, xeyli. Bu, qüvvətləndirici sözlərdən sonra nə işlənə bilərdi? Hansı nitq hissələri? Quite-dan sonra? Quite-dan da sonra, rather-dan da sonra. İkisi eyni cür idi, eyni xüsusiyyətləri daşıyırdı. Sifət sonra isim gəlirdi də. Sifət də gələ bilər, bəli, zərf də gələ bilər, sifət isim də gələ bilər. Artikl razən həm əvvəldə, həm sonra da gələ bilər, amma quite-dan sonra gəlir dancaq. Bəli, razənin quite-dan fərqi. Bana dərs keçirin, çox Məlim. Bəli. Quite-dan razənin fərqi odur ki, razədən sonra sayılan tək isim gələndə artikl razədən sonra da dura bilər, əvvəl də dura bilər. Amma quite-in qarşısında artikl keçir. Sayılan tək gələndə razədə ola bilər. Rather a big house, a rather big house. İkisi də doğrudur. Amma quite a big house deyirik. A quite big quite sonra nə gəlir? Nədən sonra? Quite-dan sonra nə gəlir quite-dan? Quite-na raza kimidir. Həm sifət, həm zərf, həm sifət isim. Hamısı gələ bilər. Sifət isim. Aha, tamam. Adjektiv adverb qaydasını açın, orada yazılıb. İndi üçə baxaq. Saçdan sonra holiday, basaçdı, quite-di, raza-di. Bunlardan sonra artikla diqqət edək. Holiday təkdədi deyə artikl olmalıydı. Mən 3-4 yazmışam.
Maçdan sonra da sayılma isim gəlməlidir. Səks ama cəmdədir. Ona görə səhvdir. Qalır 2-4. 4 bir dənə. 2-4. İnkorrekt istəyir Lalə burada. Bildim, əməlim. İnkorrekt soruşur. Mən 3-4 yazmışam. Səhvə. 4-4-ü soruşurum. Artikl olur Lalə. Story tek. Story tekdədir, əməlim. Story sayılır ki. Niyə sayılmır ki? Hekayədir də. Neçə hekayə yazmışsan? Deyə bilmirik. Mən bəs bir dənə dedik. Holiday'e göre. Sayılan təksimdir diye karşısında artikel olmalıydı. Yani biz Holiday'in obrisi versiyaları sayılmır da. Tətil mənasında. Bayram mənasında such a great holiday. Bayram mənasında sayılır, tətil mənasında sayılmır dediysen. Hadi mənim, ben ne bileyim ki burada bu sayılandı ya yox. Lale. Holiday'i harada görsən artikelini götürüb. Yani bu formada saçdan sonra, biraz da kuvvetlendirici sözlerden sonra holiday sözü varsa karşısında artikel olur. Heç o bir variantı düşmür sizin. Beş. Very dreadful food. Düzdür. Bizden correct istiyor ilə. B-də article yoxdur. Boy sayılır. Quite a clever boy. C-də article yoxdur. Artist sayılır. A very talented artist. Y-də də rather a crazy story. Story sayılır. D-də səhvləri. Saçdan sonra nə gəlməlidir mütləq? Sifət isim. Tək isim olmalı. Deməli isim yoxdur, səhvdir. Başqa? Mənim saçdan sonra tək isim olmaz da. Niyə olmur ki? Saçdan sonra fərqi yox. Ay, o soyuydu. Hə, tamam. Hə, o soyuydu. Soğudan sonra ümumiyyətlə isim işlənmir. Lailə, soğudan sonra... Hə, deməliyim, onu deyirəm. Soğudan sonra much, many, few, little, kəmiyyət sözləri olarsa isim olur. Qalan hallarda isim olmur. Hı-hı, bildim. Benim 6'ya da baxaq da. İnkorrekt istəyir Kamran. Size sən soruşan. A yazmışdım. A yazmışsan 1-4. Əvəz namazı. Bir düzləri götürmüşsən, səhvləri qalıb. Səhvləri istəyirdi. Aslında sən düz götürmüşsən. Məlim. Bəli, Lalə. Heç deyim, məlim elə bitim səhv çıxıb məndə. Düzdür. Başqa? 7-də bir dənə E variantı niyə olmur, ona baxarıq da. Niyə Y variantı olmur? Çünki song sayılan... Niyə səhvdir daha düz? Song sayılan tək isimdə artikl olmalıydı. A good pop song. Bahana. Hə, başa düşdüm. Sayılanmadım. Bəli. Başqa? 20. 15. Ona əvvəl 13-ə baxardım. 13-də incorrect istəyir. Burada da deydi cavab Aysubar. Teacher sayılan təkdir. Artikl yoxdur. Such a demanding teacher olmalıydı. Aydın da? Bəli, bəli. Amma mənim, ondan başqa hansısa variant arasında qalmışdım. Nəyinə, nəyin arasında? Məsələn, such a hard work olmur bəs. Work sayılmayan isimdə axı. İş mənasında sayılmır, əsər mənasında sayılır. Əsər kim olsaydı, hər bilərdi. Burada iş mənasında. Çətin iş. Başa düşdüm. 15. 15-də so many have a luggage. Deməli, bu səhvdir. Çünki many-dən sonra cəm gəlməlidir. Luggage nədir? Yük. Sayılmır. 2-də. Bundan sonra uşaqlar sınaq işləyək. Bu quantifiers-in testindən sonra da. Kənc akışına sonra vaxtımız qalsa baxaq. 2-də. Person təkdədir deyə artikl olur. Düzdüm. 3-də səhvdir. So-dan sonra isim olmur. Strong olmalıydı sadəcə. 4-də street təkdədir. Yeni artikl yoxdur deyə səhvdir. Such a quiet street. 5 düzdür. Many cəmdir, pieces də cəmdir. Bir söz soruşa bilərəm. Bəli. Burada such olduğuna görə quiet-dan əvvəl işlənir də artikl. Bu obviously quiet deyə bilərik ki. 2-də deyirsən. 4-də. Saç, yo, bu sonu tıynatın sakitdir, sifətdir. Hə, bildim. Sonra eynən bütün tamamilə, Delvin. Bildim, bildim. Sadəcə artikl yoxdur deyə səhvdir. Eynən, sonu eynən qutaranda sonra artikl işlənir. Hə, o jürgün sözü qarşıda durur. Bəli. Saç maç deyə bir şey yoxdur, hə, o səhvdir saç təmiz. Saç maç, saç mini, saç mini yoxdur. Yoxdur. Little, so ilə işlənən... Kəmiyyət sözü kimi, yəni az mənasında soyla olur, balaca mənasında saçla olur. So little'dan sonra həmişə diqqət edək, sayılmayan isim gəlməlidir.
Saç little'dan bir sayılan tek ya da can. Mesela inaf'dan sonra sifat, sonra isim gelirdi. Elə bu idi. Hə, siz o variantı düşəcəksiniz. O biri variantı yox. Sifat sonra isim Aha. gəlir və o isimdə mütləq ya cəm olur ya da sayılmayan. Enough good girls. Enough tutaq ki cold water. Belə olur. Başqa? 20-25 20'de very little flower düzdür de. Little sayılmır, flower sayılmır. 2'de bir şey soruşum uşaqlar. A very little, a very few doğru ifadədir sizcə? A very little, a very few. Hayır, məncə very little olar yəqin ki. Very-dən, birdən sonra yartıq. O qətiyyən səhvdir. Very-dən sonra, so-dan sonra, bir də to-dan sonra, to, qüvvətləndirici söz var. Artıq many, much, few, little olur. Artikel olmur. Very'den evvel olur artikel. Mesela a very good girl. Ama very little ve few'nun işlenen de kemiyet sözlerinin. Ümumiyyətlə, heç bir tərəfində artikel olmur. Sadece very little, very few, very much, very many deyirik. Aydındır. Çünkü testlerde var, ona göre hatırlatmak istedim. Sayılan Sifat... isim de olsa mermə koyulmur. Ne? Sayılan isim de olsa mesela very few desə de, ama cam olurdu o. Cam olur. Olsa sayılan tek gelmir ki cam gelmeli. Very few friends. İkide. Several bunches. Mesela yaxşı. Very, very little mesela friend. Ha. Başa düşünme demek istiyorsan. Little orada balaca mənasında olsa. Balaca mənasında. Boy. Ha, very little boy. Orada little balaca mənasını verir de ya. Ha, article olmalıdır. A very little boy. O düzdür. Ha, başa Ama az mənasında artikel kabul etmir. Üçde. Several'ın qaydası nədir? Several'dan sonra həmişə cəm gəlir. Fisio. Bunches olmalıdır. Ona göre səhvdir. Üç düzdür. Enough'dan sonra closest cəmdədir. Dört səhvdir. Artikel var. Ama bars cəmdir. Ona göre səhvdir. Bir de 25'dir məndə. Fisio. Ondan əvvəl bir de 21'e baxardım. Dərsdən çıxmayın da uşaqlar. Bayaq, məsələn, iki nəfər ucu çıxdı. Deyirəm, sınaq işləyəcək. Sınaqda gözlüyün də indi. 5 dəqiqə sınağa başlayırıq. 21-də only a little information düzdür. Bayan çıxmışdım, ha. Only a little information düzdür. Several petrol stations cəmlənməliydi station. Several-a görə. 3 düzdür. A few cəmdir. Pieces cəmdir. Such much yoxdur. So much olmalıydı. 5-də few rows düzdür, 6-da düzdür, too many buildings. Belə, olur burada 1, 3 və 5, 6. 1, 3, 5, 6. Başqa? 25. Such a quiet street, düzdür. Quiet burada sakitdir, tı ilə bitib. Enough wide roads düzdür, enough'dan sonra cəmsin var. Several'dan sonra places isim cəmlənməliydi. Dörddə nədir səhv uşaqlar? E. Article olmalıdır. Bəli. A very friendly person. Beş düzdür. A lot of saçla olur. Altıda düzdür. Bax, burada Elvin görsən. Quite. E ilə bitib bu tamamilədir. Bu tı ilə bitib sakitdir. Quite a quiet city. 26'ya da baxa bilərik. A lot of'dan sonra. Burada Şəbnəm nə yazmışsan sən? Bu test səhvdir. Ben burada ikini götürmüştüm. 2-3. 1-2-3-4. 4 tanesi de düzdür. Several bir tane səhvdir. Several'dan sonra enerji sayılmır. Ona göre səhvdir. Cam olmalıydı. Vegetable ile fruit həm sayılan həm sayılmayan isim olduğuna göre burada həm vegetables da desə doğrudur. Sadece təkdə də, yəni fruit da desə doğrudur. Yəni cəmdə də versə düzdür, təkdə də versə düzdür. Çünki həm sayılan da həm də sayılmayan. Ona göre biz burada, yani ben səhvlik görmürüm 1-dən 4-də. Cümlə daxilində fərqləndirə bilərik. Meyve alıram, satıram, meyve xoş görürüm deyəndə sayılmır. Ama qabda 5 meyve var, mənə 3 meyve ver, belə deyəndə sayılır. Başa düşdünüz? Bəli. Bəs qəbula belə çaşdırıcı düşə bilər? Yox, yox, düşənməz uşaqlar. Qəbula dəqiq şey düşür. Kursların kitablarında həmişə lap ya dərinləməsinə gedirlər, əlavə artıq
məlumat verirlər. Mən indən sonra bu təkrar ayında o düşmən şeyləri deməyəcəm ümumiyyətlə. Sadə şeylər, nə düşürsə onlar. Müəllimə, kursun sınağı qəbuldan çətin düşür, hə? Ha. Qəbul daha rahat düşür. Bəli, dəqiq şey düşür. Всё. Rahat deyil də dəqiq olur. Yəni çətin olsa da, tutaq ki, ola bilər bir dənə iki dənə çətin olsun, amma bir dəqiqə bu Fatimə gəlməzdən əvvəl dəqiq bir şey düşür. Bu söhbəti də bağlayıq. Hə. İndi uşaqlar. Sınaq işləyəcəyik. Hə, sınaq işləyirik. Prosta bir dənə bir şey soruşum. Kəncə axşamdan səhviniz var. Çoxdur mu səhviniz? Bir dənə onu deyin. Mən hələ axıra qədər heç baxa bilməmişəm. Birinci sınağı listening eləyək, ondan sonra sınağa keçək. Mən sınağı işləyək də birinci. Sonra baxar da. Listening 5 dəqiqəlikdir, onsuz da 5 dəqiqə listening. Yardımcı da hamısını bir yerdə atıram. Prosta ilk 5 dəqiqəni sınaq işləyə, listening eləyək, sonra sınağa keçək. Aha. İndi başlayaq sınağın suallarına baxaq. Haradadır səhvləriniz uşaqlar? Həna 77 yazdı. 78. Yaxşı. Birinci 76-ya baxaq, sırayla baxırıq. Birinci test. Adası, bir də səhv nədir sizcə? Baxın, burada cotton, pambıq, sayılmır. Burada M yazılır. Cotton sayılmır. Bəli, qarşısında artikl var. Olmamalıydı. İki də. If you means. Uşaqlar, səsi bağlayın da kimdə o əlavə səs gəlirsə. Sonra uşaqlar səsimi işitmək. Səsi bağlaya bilərsiniz uşaqlar. Ha, iki də if you means düzdür burada. Çünki means the species the series the dedik. Bunlar təki cəmi eyni olan isimdir. Qarşısında çoxluq bildirən söz olsa cəmdir xəbəri. An, this, that olsa təkdir. If you cəmdir deyə word da cəmdir, düzdür. Üç də two policemen olur. Cəmlənməli idi. Policemen olmalı idi. Dörd də of-dan əvvələ baxırıq. Slices cəmdir. Was yox, were olur. 5-də isə doğrudur. People cəmdir, speak. Fiil sadə formadadır, cəmdir. Deməli, burada nə oldu? 2, 4 və... Yox, 2, 5 Y variantı. 77 dediniz uşaqlar, hə, deyilib. 77-yə baxaq. Baxın, A variantında nədirsə? Zaman uzlaşması. Do, indiki zamandır. Would keçmişə nəzərən gələcək. Bəli, zaman uzlaşması pozula bilər. Keçmiş sadə zamandan indiki zaman bəzi istisnalarda bir yerdə olur. Amma would, bir də had participle to, keçmiş bitmiş zamandan keçmişə nəzərən gələcək, heç vaxt indiki və gələcək olan yerdə olmur. Tamamilə səhvdir. B-də səhv nədir? Yadda qalsın, cost olan cümlədə to be ola bilməz. Costa biz do, does, did-lə yalnızca sual verə bilərik. To be olmur. Bu da getdi. C-də see, saw, notice, feel. Hear, watch, find, observe. Bu fiillərdən sonraki fiil hansı formada olurdu uşaqlar? Ya aynıcılı ya da sadə. Bəli, to var burada deməli səhvdir. Bəs deyilək ki, səhv nədir sizcə? Düz tapanlar. Mən zaman uzlaşmasına orada görə... Orada sual yox idi, mən ona verməmişim. Xeyr, burada zaman uzlaşmasına görə sənin hər hansı bir fikrin var mı? Dokument nə vaxt imzalanıb? Bax, burada... Məhdudluq yoxdur ona görə. Is signed. Bəli, bəli. Dokument imzaladı yoxsa imzalandı? İmzalandı deyirik. Tamamlıq yoxdursa uşaqlar o cümlədə, fiildən sonra tamamlıq yoxdursa, həmən fiil məçhulda olmalıdır. Was signed olmalıdır. Burada zaman uzlaşmasının pozulması doğrudur. Ola bilər. Nə vaxt imzalandığı barədə deyir, sənin məlumatın var. Yə düzdür. Last burada fiil kimi davam etmək mənasını verir. Sənin hər hansı bir fikrin var mı? Nə qədər davam edir fiilin? Sonra 78-də var səhviniz. Bəli. Burada birincisi nəyə diqqət edirik? Bir dəqiqə. As the school is very near. Zaman uzlaşmasına görə might atıram. Çünki is indiki zamandır, might mean keçmişidir. Modal fiil testlərində də yenə zaman uzlaşmasına diqqət edək. Sonra will be able to. To-su yoxdur, bu da gedir. B-də də have to, has to. To-su olmalıdır, o da yoxdur. Qaldı C ilə Y. Burada məcbur tərcüməyə baxırıq. Məktəb çox yaxın olduğuna görə sənin maşına minməyinə, avtobusa minməyinə ehtiyac yoxdur. Biz ora gəzərək,
Yəni piyada gedə bilərik, düzdürmü? Ehtiyac yoxdursa deməli piyada gedə bilərik deyirəm. İkinci tut tərəfi təsdiq olmalıdır. Olur y. Sonra 79 logical testi. Yəni imtahana düşən formatda olan testlərdən biridir. Yəni hansı ayda ayar əlimdə isəm mute elədimi? Bu tərəfə çevirəm. Eb yoxdur. Hə. 79-da mənaya diqqət edirik uşaqlar. If you fail them in an exam, it means that you will hardly be to be able to pass it next time. Yəni əgər imtahandan kəsilsən, bu o deməkdir ki, sən növbəti dəfə imtahan verə bilməyəcəksən. Xeyr axı. Bir dəfə kəsiləndə növbəti dəfə imtahan vermə şansımız var. Ona görə səhvdir A. B-də selfish nədir? Xudbin. Özündən razı. Bəli, egoist, razı, özündən razı. Egoist olma. Sevdiyin insanların problemləri barəsində narahat olmağa çalış. Düzdür. C-də kimsə televizora baxanda onun qarşısında dayanmaq nəzakətsizlikdir. Düzdür. Lean. D variantındakı lean nə deməkdir? Sökənmək. Sökənmək, bəli. Qapılara sökənmək qatar hərəkətdə olanda. Düzdür də bu da. Y-də uşaq nəsə səhv edəndə onlara qarşı heç vaxt kobud olmayın. Bu da doğrudur. Deməli A oldu cavab. Mənim 80-ə baxa bilərik. Passive voice yadımdan çıxıb. Baxıram. 80-də ümumiyyətlə bax passive voice istəyirsə, passive voice-də quruluş nə hansı formada olurdu? Bütün zamanların quruluşunda nə var idi uşaqlar? Keçmiş zamanıydı, belə nəsə. Tubinin formalarından biri, yanında da idili fiil ya da kökündən dəyişən fiil. To be plus participle to. Bu da quruluş. Bir də var da was, bought. Past simple-un məchul növüdür. İki də, əgər cümlə dedik, necə başlayarsa o məchul sayılmır uşaqlar? There is there. Aha, sonra? Was-la sual verəndə də. Yo, is, this is, that is. This belə başlayır. Bir də sual cümləsində, amma sual formasında is this, are these, is that, are those belə başlayırsa, orada nəyə diqqət edin? This və that-lə isim yanaşı dursa əgər, məchuldur. Desəydi ki, are these songs composed by the singer? Bu doğruydu. Bu mahnılar bəstələnib. Amma this, that-lə isim arasına article girirsə, məchul deyil. Burada artıq composed sifət kimi gedir. Müğənnə tərəfindən bəstələnən mahnılardır bunlar. Üçdə, məchul növ quruluşu yoxdur. Heard, yaxşı, kökündən dəyişən fiil var, qabağında to be-si yoxdur. Bu tərəfdə də is var, to be var, amma özündən sonraki fiil ayıncılı fiildir. Məchulda ayıncı olmur. Dördə səhv nədir sizcə? Have to olmalıydı, həzəvəzinə. You-nun xəbəri həmişə cəmdi olur. You have to be told. Beş düzdür. Will be informed, gələcək zamanın məchuludur. Olur 1-5. Sonra? 84. 81-ə baxa bilərik müəllim. Orada necə olur? How long ago deyirsə, bəxtiyar, ago olanda sadə keçmiş olur. Did she work? Bitmiş olanmaz. Aydındır. Bəs uşaqlar, A-dakı səhv nədir? Axırda with olmalıydı. Kim ilə söhbət etdi? Yo, with yox. Who did? Necə? With yox, başqa bir sözünə. To talk. Talk to, to. Bəli, talk to. Yadınızda da hər dəfə deyirəm, bu 5 fəli diqqət edin. Yanında sözünüsə olmalıdır. Talk to, speak to, say said to, listen to, explain to. Bu fəillərin yanında to-su durmalıdır. B-yə də baxanda orada. B-yə də səhv nədir? When-dən sonra bitmiş olmazdı. Bəli, when-dən, what time-dən sonra hər hansı participle-u gəlmir. Bir dənə qaldı, yerdə də söz sırası pozulub. Sual cümləsində quruluş necə olur? Quruluşunu deyin, görün. What did she olmalıydı? Did olmalıydı əvvəl. Bəli. O əvəzliyi, sənəkçi fiil. Mübtəda, sonra... Xəbər, düzdür. Sual əvəzliyi, köməkçi fiil, mübtəda xəbər. Why did she decide? Qaldı D variantı. Sonra. Bir dəqiqə burada pəna. 82. 82. 82-də uşaqlar yer bildirən isim bu nisbə vəziklə bağlıdır. Necə tuta bilərsiniz ki, bu nisbə vəzikdir? Cümlənin fikir verin, hər birində ortada which-dir, whom-dir, where-dir, when-dir belə şeylər gördükcə bilin ki, o nisbə vəzikdir. Yəni canlı, cansız isim, yer bildirən isim belə şeylərə diqqət edirik.
Seti burada yer bildirən isim kimi gedir. Yer bildirən isimdən sonra hansı nisbə vəziklər işlənirdi uşaqlar? Where, in which, that, which axırda in, that axırda in və bağlayıcısız boşluq axırda in. İndi burada in which verib. Burada in varsa daha burada in ehtiyac yoxdur axı. İki dəfə in, in olmur. Ya which axırda in, ya da in which olur. B-də səhv nədir? Cümlə gəlməlidir. Who-dan sonra, who-dan sonra xəbər gəlməlidir. Bəli. Whom-du, where-di, in which-di, why-di, when-di, boşluqdu. Bunlardan sonra xəbər yox, mübtəda gəlir. Mübtəda sonra xəbər. C düzdü də iki isim arasında nə işlənir? Huz işlənir. D-də səhv nədir? Why olan cümlənin sonunda for olmur. Y-də səhv nədir? Ümumiyyətlə bu verbüçlər var, uşaqlar. Stolen, begin, began, begun, took, take, took, taken. Verbüçlər heç vaxt tək halda xəbər olanmaz. Cümlənin xəbəri olmur. Yəni onların qarşısına köməkçi fiil olmalıdır. That was stolen. Oğurlanan velosiped. Məçulda verməliydik. Was stolen. Sonra 83-də var səhv edən. Hayır, 84. 83-də var. 83-ü demək istəyirəm nəyə görə? Bu söz önlərinin açıb oxumusu axırda qeyd eləmişəm. P-dən sonra A, zaman... A yazmışdı. P-dən sonra nə zaman sözün işlənmirdi uşaqlar? Kim oxuyubsa deyə bilər. P for bilirik də düzdür, amma for işlənmir, hansı halda işlənmir? Bil falan olanda, belə şeylər olanda. Nə isə ödəyəndə. Pul ödəyirsən, pays nə üçünsə ödəyəndə, amma orada işlənir. Ay sağ ol. Yediyinin. Yediyinin haqqını, yediyinin, içdiyinin, yaxud da elədiyin bir şeyin hərəkətin haqqını ödəyəndə sözün olmur. Pays the bill, əsas da o sözlərdir. Pays the money, pays the debt borcu ödəmək, pays the fine cəriməni ödəmək, pays the fare gediş haqqını ödəmək, pays the fee təhsil haqqını ödəmək, pays the tip bəxşiş ödəmək, pays the duty borcu ödəmək. Belə bunlar olanda sözün olmur. Amma yeməyinin, içməyinin, pizzanın pulunu, nəyin pulunu ödəyəndə for olur. Aydındır. Bəs bir də çek və kredit kart gəlsə, paydan sonra boşluq, sonra çek ya da kredit kart olsa, onda hansı sözün olurdu? Buy olur. Pay by credit card, pay by check. Bir də cash, nəqd olsa nə olar uşaqlar? Nəqd sözü, cash. In. Biz? In. Bəli, in cash. In. Deməli, burada paid boşluq, axırda paydan sonra for olur. Çünki yediyinin pulunu ödəyir. In advance, əvvəlcədən. Advance-ı qalanda in götürürük həmişəm. Belə, cavab oldu. Deməli, D variantı. Boşluq, in, for. 84-də. Səhsəndürtdə. Məlumə, bir də söz soruşa bilərəm. Bu, Y variantında non-advice var. Orada ondan bir advice səhvdir də. Ondan sonra işin gəlməmək. Ondan sonra isim gəlmir. İsim gəlməmək. Yanaş işlənmir. Ofla birləşərək işlənə bilər. None of the girls. None of the books. Deyəcək səhv nədir? Burada no pen olmaq deyildi. Artikl olmur. No-dan sonra artikl olmur. Heç bir ismin qabanda artikl verənməliyik. C-də səhv nədir bəs? Not olmalı deyildi. Wilson's don't like. Bir tərəf təsdiq, bir tərəf inkar olun. Not tək işlənə bilmək. Təsdiq inkar söhbəti deyil. Elə not tək halda olmur. Not tək halda xəbəri inkar edə bilməz. Xəbərdən əvvəl ya da sonra not işlənmir. Do not, does not, did not, will not. Köməkçi fiili birləşərək not xəbəri inkar edir. B-də deyirdim. Bir tərəf təsdiqdir, bir tərəf inkar olmalıdır. B-də. Aha, B-də olmalıdır. Yox. Unless-dən sonra inkar xəbər olmur. Onu demək istəyirik. Hə, onu demək istəyirəm. Amma sən... Çünki bir tərəf... Məna çıxanda, məna çıxanda. Yəni... Sən mənayı baxmışsan. Məna ilə tapmışam da. Məna ilə düzgən. Yox, burada konkret qramatikadır. Unless onsuz da burada yeni inkardır da. Burada didn't olmur. Niyə görə? Çünki unless söz inkarlı gəlir. Bir də inkar olur. Yeni inkar sayılır ki tərəf burada. Bir şey deyim uşaqlar. Unless və until-dən sonraki cümlə inkar olmur. Amma baş cümlə inkar ola bilər. Çünki baş cümləyə təsiri yoxdur o bağlayıcının. Belə. Retain nədir uşaqlar? Retain. Saxlamaq. Bəli, qoruyub saxlamaq. Sinonimləri? Maintain. Ay, sağ ol. İmtihana düşən sözlərdir. Masterın imtihanları həmişə düşür bu sözlər. Retain, maintain. Sonra preserve. Preserve yazılır. Preserve, preserve. Bir də
Concern. Dört tane sözdü. Rebuke nedir uşaqlar? Klas etmek. Yok, rebuke deyirəm, rebuke. Danlamak. Rebuke danlamak. Sinonimi? Scold. Rebuke and scold. Belə uşaqlar, keçək açıq sual. Açıq sualda səhviniz var. Bəli. Artadır. 96, 4 niyə olmur ki, müəllim? Çünki cümlənin siz bu qısa cavablarda ya da tag question-da ya da dialog sualda tapanda birinci növbədə cümlənin zamanına baxmalısınız ki, hansı zamandır. O zaman hansı zamandadırsa burada da köməkçi fiil olur. Let burada necə bilək ki, keçmişdi ya da indikidir? Let, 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 cut, cut, cut. Let olsaydı, onda üçündürsə. Mübtədə təkdədir, fiilin sonunda heç yoxdur. Deməli, keçmişdi. Onda keçmişin köməkçi fiili nədir? Did. Bir ilə dördü atıram, did yoxdur. Və cümlənin təsdiq inkarına baxırsınız. Təsdiqdədir deyə beşi atırıq either. Either, neither, nor. Bunlar inkar cümlədən sonra gəlir. Qalır 2-3. Aydın. Yabılmışam 2 zaman. Sonra 97. Uşaqla, belə bir ipucu deyim də sizə. Əgər boşluqda sizdən bir neçə bağlayıcı istəyəndə until və unless-i ya seçirsiniz, ya seçmirsiniz. Yəni, eyni mənaya gəlib çıxır. Aydındır. Çünki ikisi də inkarlı qərədən bağlayıcıdır. İndi burada deməli ya 2-5-dir, ya 1-3-dür, because olanmaz. Çünki because fərqli bir bağlayıcıdır. If and when zaman kimi gedir, unless until də inkarlı qərədən kimi. İndi burada tərcüm etməliyik də məcbur. Borclarını ödəyə bilməyəcək. Əgər o yaxşı maaşlı iş tapmazsa, masa məsələ də unless. Bir də tapmayana dək. Tapmayana dək ödəyə bilməyəcək. Until olacaq. Başqa? 98-də 2-4 yazmışam. Cavab 1-4. As soon as, when, while, till, until, after, before. Zaman budaq cümlələrində uşaqlar. Hansı zamanlar işlənmirdi bu bağlayıcılardan sonra? Will ola bilməz. Will, shall, would. Bir də bitmişlər. Bəli, həfəsət participle-tu olmur. Deməli, 2 ilə 5-i atıram as soon as-dən sonra. Sonra nəyə baxırıq? Zaman uzlaşmasına. Harada pozulub zaman uzlaşması? 3-də. 3-də. Bəli, gets indikidir, will gələcək. Qalır 1-4. Başa düşdünüz? Bəli, çox sağ ol. As soon as bir də obrisi hansı idi, dediniz? Nə? As soon as dediniz, sonra will shall olmur, sonra o ayrı hansı idi? Ümumiyyətlə, zaman budaq cümləsi yaradan bağlayıcılar Elvin. O as soon as the, when, while, till, until, after, before, since, by the time. Bunlardan sonra will shall would. Bir də have, has, had, participle to. Bitmiş zamanlar olmur. İstisnaları var idi. After-dan sonra had olur. Keçmiş bitmiş olur. So, bundan sonra olurdu. Ha, orada usually-yə görə 4 səhv olmaz ki. 4-cü. Niyə olsun ki? Usually does olaraq. Often, usually, never, always. Bunlar sadə, bütün sadə zamanlarda işlənirlər. İndiki sadədə də olurlar. Keçmiş sadədə olurlar. Bəli. Amma gələcək sadədə olmurlar. Burada nə yazıblar? Bir dəqiqə baxaq. Sualınız qaldı. Başqa? Xeyr, mənə. Bir dən listening-də deyə bilərsiniz. Listening, doğrudan iyi. Listening-də deyim, çıxmayın.